Deməli, Teams proqramında zəngə qoşulduqdan sonra, hal-hazırda zəngdəyik, əslində iştirakçılarımız yoxdur, amma ola bilər. Ekranı paylaşmaq üçün yuxarıda share bölməsi var, paylaş. Paylaş vurduqda, əgər siz video paylaşacaqsınızsa, burada include sound var, yəni səsə əlavə et vuranda paylaşdığınız videonun səsi əks tərəfə gedəcək. Və burada screen, birinci hissəni vururuq. Birinci hissəni vurduqdan sonra, bəli, bizim ekranımız artıq paylaşmış olur. Ekranı paylaşırıq və təkrar yenidən. Burada əslində qələm də var, götürüb qələmlə və s. də işləyə bilər, amma işarəni aktivləşdirmirik burada. Aha, I can note. Yəni, ancaq mən not edə bilərəm burada. Yəni, paylaşdığım ekranın üzərində də burada not edə bilərəm. Belə. Və yaxud da ki, təmizləyə də bilərəm. Bir dəqiqə vurduq üzərində. Və yaxud da geri qaytaraq. Belə. Tutaq ki, siz ekranda hansısa bir hissəni açmışsınız və burada onun üzərində belə qeydlər apara bilərsiniz. Belə. Stop sharing vurduqda, bəli, ekran paylaşımından çıxırsınız. Bu öz yerində. Sonra ikinci bir məsələ şagirdlərin görüşdə bir-birini çıxarması və s. bununla bağlıdır. Şagirdlərin görüşdən bir-birinin çıxarmasının qarşısını almaq üçün burada controls bölməsi var. Controls verdikdə view more options, yəni əlavə imkanlar var burada. Burada role var, roles. Burada deyir ki, kim təqdimat edə bilər və s. Siz bunu dəyişib buradan, əslində bu ancaq mən və də təqdimatçılardır. Bəzən everyone olanda bunu dəyişib ancaq mən təqdimatçılar edirik burada. İştirakçılar nə edə bilər? Kameraları bağlaya bilər. Allo mikrofon, mikrofonları neysə, bunları buradan nə edirik? Söndürürük. Baxın. Söndürürük və apply vururuq. Yəni, bizim iştirakçılarımız burada artıq heç bir imtiyaza sahib olmayacaqlar. Bu bir. İkinci bir məsələ, tutaq ki, mən zəng təşkil eləmək istəyirəm, planlaşdırmaq istəyirəm. Tutaq ki, mənim 10C sinifində axtaraq tapaq. 10C sinifi burada hardadır? Deməli, qoza 10C. 10C sinifində mən dərs planlaşdırmalıyam. Yenə eyni qayda ilə schedule meeting vururam. Tutaq ki, informatika Günay müəllimə yazdım. Sabah, yəni ayın 19-unda mənim sabah deməli 12:15-də dərsim var. Tutaq ki, 13:00-a dək. Bunu 13:00 edək, bəli. Və eyni imtiyazlar buradan da düzəldə bilərik. Hansı ki, more options bölməsini vuranda yenə eyni yerə gəlib çıxırıq. Buradan role participations, yəni iştirakçılara nə etmək olmaz. Bunları buradan çıxarıram və apply vururam. Sonra send göndərirəm. Yəni, artıq şagirdlər nə bir-birini görüşdən çıxara biləcək, nə mikrofonu bağlaya biləcək və s.